Yəni uşaqlar davam edək monitoring 2. Yazıb koordinat sistemində -4, 2, 3, 2 nöqtəsi verilib. Təpələri A və B nöqtələrində olan kvadratın digər iki təpəsinin koordinatlarını təyin edərək kvadratın sahəsini tapın. Kvadratın bilirik ki, uşaqlar tərəfləri bərabər olur. Bir nöqtəmiz -4, müsbət 2-dir. Digər nöqtəmiz 3, 2-dir. Baxın, buradan bura qədər olan məsafə -4-dən 3-ə qədər 7 vahid edir. Deməli, bu kvadratın tərəfi 7 olacaq. 7-dirsə tərəfi olacaqdır 7-nin kvadratı 49-a variantı. Heç digərlərini tapmağa gərək yoxdur. Deməli, dairənin sahə düsturu bilirik ki, pi r kvadratdır, 225 pidir. Piləri kənara atsaq, nəyin kvadratı 225-dir? 15-in. Çevrənin uzunluğu düsturu isə 2 pi r-dir. 2 pi-ni 15-ə vuranda edir 30 pi. Doğru cavab olur B variantı. Soyduzunun qiyməti 250 manatdan 300 manata qalxmışdır. Neçə faiz artmışdır? Bunun iki yolunu öyrədə bilərəm sizə. Başlanğıc qiyməti məxrəcə yazırsınız. Aradakı fərq 50 manatdır. Vurulsun 100. 50 manat 250-nin neçə faizdir? 5də 1, bu da edir 20 faiz. Olacaq cavab B. Ya da tənasüblə 250 100 faizdir. Yəni başlanğıc qiymət həmişə mayə dəyərinə 100 faiz deyirik. 300 nə qədərdir? Bunu tapmaq üçün əvvəlcə çarpaz vururam. 250x bərabər 30 minə. Bunlar geçsin 25'ə bölürəm 1, 25'ə bölürəm edir uşaqlar. 120. Düzdürmü? 120 faiz o deməkdir ki, 20 faiz artım verir. Bu yenə B variantı alınır cavab. Bir kondisioner otağın havasını hər yarım dəqiqədən bir, yəni 30 saniyəyə 5 dərəcə azaldır. Hava temperaturu 20 dərəcə olarsa, baxın, buradan bura qədər nə qədər vaxt keçib? Gəlin baxaq. Arada 7 dəqiqə fərq var. 7 dəqiqəni də saniyəyə çevirsək, ya da belə deyək, 30 saniyə 0,5 dəqiqə deyək. Hər 0,5 dəqiqədə 5 dərəcə inirsə, 7 dəqiqədə nə qədər iner? Deməli, 1 dəqiqəyə hər tərəfi 2-yə vurursunuz elə bil, 10 dərəcə inir, 7 dəqiqəyə 70 dərəcə iner. Yazıbdır ki, deməli 20 dərəcə edirsə, 70 dərəcədə insə olacaqdır 50 dərəcə, -50 dərəcə, o da variantı. Deməli, yazıbdır ki, əkop 200-dən 220 əbuba nisbəti. Uşaqlar, əkobun əbuba nisbəti bizə C-ni verirdi. C də nə idi? Ortaq olmayanlar. 200 əslində lap belə yaza bilərsiniz, 20 vuraq 10 kimi, 220 də 20 vuraq 11 kimi. 20-lər ortaqdır təbii ki, ortaq olmayanlar 10-11-dir. Onların da hasil edəcək 110. Doğru cavab B variantı. Uzun yolla tapa bilərsiniz təbii ki, əkobu tap, əbubu tap, sonra bir-birinə böl. Nəticə yenə dəyişməyəcək. Şəkildə bir kvadrat 8 bərabər üçbucağa bölünmüşdür. Rənglənmiş hissənin sahəsi 100-dür. Bax, 2 dənə üçbucağın sahəsi 100-dür. Deməli, bir üçbucağın sahəsi 50-dir. Və burada 8 dənə üçbucaq olduğu üçün 8-i 50-yə vururam, eləyəcəkdir 400. Doğru cavab olacaq uşaqlar. 400-ə ən böyük kvadratın perimetrini tapın. Əgər ən böyük kvadratın sahəsi 400-sə tərəfi 20, 20-ni 4-ə vururam, nəticə gedir 80. Doğru cavab olur uşaqlar. A variantı. Addım məsələlərində bilirik ki, əkobdan istifadə olunur, ayaq izinin üstə düşməsi və s. kəsimlərdə də. Yazıbdır ki, Orxan addımı 80 cm, Yəhyanın addımı 70-dir. Ən yaxın məsafədə, hansı ən yaxın məsafədə onların hər ikisi tam sayda addım atar. Bax, bu elə bil 80, 160, 240, bu cür addımlayır. Bu 70, 140 və s. Bizə lazımdır ən kiçik ortaq bölünən, yəni əkob. Əkobu tapmağın daha tez bazar qaydası nə idi? Ortağı çıxardığınız 8 ilə 7 ardıcıl ədədlərdir. Qarşılıqlı sadədə əkob 56 verir. Qabaqda da 10 var, 560. O da B variantı. Uşaqlar, bu 4-ü birləşdikdə bizə tam bucağı, yəni 360 verir. 3-ünün cəmi 260-dırsa, 360-dan 260 çıxıram, qalır 100. Yəni bucaq 2 mənə 100 verəcəklər. Doğru cavab A variantı. Kəsişən vətərlərin xassəsi belə idi. MO vuraq ON bərabərdir KO vurulsun OP. Deməli, MO 3-dür, OK 4-dür, OP 6-dır. ON-i bilmirəm. 3-ü nəyə vuranda 24 eləyir, 8-ə. Doğru cavab olacaq B variantı. Burada uşaqlar tənasübdən istifadə edir, çarpaz vururuq.
Ya da belə düşünə bilərsiniz. Bunun hər tərəfini 2-yə vursanız 4-də 2 eləyir. Məxrəclər 4, sürətlər də bərabər olmalıdır. 5 çıxaq 3x bərabər 2-yə. 5-dən nəyi çıxanda 2 eləyir? 3-ü nəyə vuranda 3 eləyir? Elə 1-ə. Doğru cavab olur B variantı. Arif deyir 25 manat pulun 5-də 2-sini dəftərə. 25-i 5-ə bölüb 2-yə vursaq uşaqlar 10 eləyir. 10 manat dəftərə verdi. 5-də 1 hissəsini isə qələmə. 25-in 5-də 1-i 5 manat eləyir. Bunu da qələmə verir. Toplamda deməli 15 manat xərcləyib, 25-dən 15 çıxırsınız, 10 manat pul qalıb. A ədədini 5-ə böldükdə qalıqda 3 alınır. Məsələn, istəsəz bir dənə nümunə ədəd də götürə bilərsiniz. 8 ədədini 5-ə böləndə qalıqda 3 eləyir. Aşağıdakılardan hansı 8-ə bölünür? Gətirin qoyaq yerinə. 5-ə bölünür daha doğrusu. 8-in üstə 8 gəlirəm 16, 5-ə bölünmür. 8-i 2-yə vurdum 16, üstə 3 gəldim 19, 5-ə bölünmür. 8-dən 3 çıxdım, bəli bölünür. Bu da bölünməyəcək zaten. Cavab olacaq C. Belə düşünə bilərsiniz ki, qalıq 3 nə deməkdir? Yəni artıq qalıq 3. Əgər bu ədəddən 3 çıxsaq, deməli tam olaraq 5-ə bölünəcək. Ona görə doğru cavab yenə də C variantı olur. 38-ə deyir 3 ardıcıl natural ədədin. Bunun daha qısa yolu nə idi? Əgər tək sayda verilibdirsə, daha qısa yolu budur. Ədədə orta ilə ortancıl ədədi verir. Bu ardıcıllıqla düzülən, müəyyən ardıcıllıqla düzülən ədədlərə xasdır. 33-ü 3-ə bölürəm 11, 1 çıxıram 10, üstə 1 gəlirəm 12. Ardıcıl ədədlər dediyi üçün bir vahid fərqlənir. Ardıcıl cüt desəydim, məsələn, tək desəydi, 11-dən 2 çıxardım 9, 11-dən sonra gələn tək ədəd 13-dür. Yazır ki, böyük ədəd tapın. Böyük ədədimiz uşaqlar 12-dir. Doğru cavab olur D variantı. A ədədinin 3-də 2 hissəsi 40-dır. Hansı ədədin 3-də 2 hissəsi 40-dır? Bunu tapmaq üçün 40 əksinə. Deməli, 2-yə bölüb 3-ə vururuq uşaqlar. Bu eləyəcəkdir 60. Eyni qaydada 15-i 3-ə bölüb 5-ə vururuq. Eləyəcək 25. A böl B-ni istəyir. 60 bölək 25. 5-ə xısar aparıram 12 bölək 5. Yəni 2,5-də 2. O da B variantı. Oturacağın radiusu 2, hündürlüyü 3,5 olan çən su ilə doldur. Bu çəndən həzminin 75% qədər su axıdıldı. Uşaqlar, özü qeyd eləmir. Təbii ki, oturacağın radiusu 2, hündürlüyü 8 deyən çən deyirsə, deməli bu silindir formasındadır. Əvvəlcə silindirin həzmini tapaq. S oturacaq, yəni pi r kvadrat vurulsun h-dır. Pi 3,14 vurulsun. Radiusumuz 2, kvadratı 4 eləyir. Hündürlüyümüz də 3,5-dir. İstəsəz bunu da vura da bilərsiniz. Yazıbdır ki, bu çəndən həzminin 4də 3-ü qədər su axıdıldı. Neçə litr su qaldı uşaqlar? Həzminin 4də 3-ü qədər su axıdıldı. Bu deməkdir ki, 7-də %75 axıdıldı. Yəni 4də 3-ü getdi, 4də 1 qalıb. Bunun da 4də 1 qalıb. 4də 1-ə vururam. Bunlar gedir. 3,14 vuraq. 3,5 qalır. Sonra baxın. Mənim metrdir vahidim. Burada həzm vahidi kub metr alınır. 1 kub metr 1000 litrdir. Onun üçün də götürüb aldığım ədədi 1000-ə vuracam. Buna görə neyini? Əvvəlcə 3,14-ü kənarda vuraq 3,5-ə. Deməli 5-ə vursaq 0, 2, 7, 15. 3-ə vursaq 2, 1 yadda 4, 9. Olacaq deməli uşaqlar 0, 9, 9, 10. Burada vergüldən sonra 3 ədəd var, elə buradan atılır. Zaten bunu 1000-ə vuranda, litrə çevirəndə bu 3 vahid sağa çəkiləndə yenə də alınır. Eləyəcək 10.990, o da A variantı uşaqlar. Gələk bura deyir, neçə bucaq var. Bunun hazır düsturu da var. Belə də saya bilərsiniz ki, A ilə başlayan bucaqlar. A, B, D, A, B, Y, A, B, C 3 dənə. D ilə başlayanlar. DBA demirəm, çünki ABD, DBA aynı şeydir. DBY, DBC 2 dənə, bir də YBD 6 dənə olur. Ya da ki, belə bir şey var. Eyni nöqtədən çıxan şüaların əmələ gətirdiyi düstur n vuraq n-1 bölü 2-dir. Neçə dənə şüa var? 1, 2, 3, 4. 4 vuraq, bir dənə əski bölü 2. 4 vuraq 3 bölü 2, o da 6 eləyir. Doğru cavab olur B variantı. Desəydi ki, açıq bucaqdan kiçik birini çıxardınız. Çünki ABC açıq bucaqda, yerdə qalanlar ondan kiçikdir. Yazıb 42-də aşağıdakı paraqrafda bir ayaqqabı dükanının aylar üzrə satdığı ayaqqabıların sayı verilmişdir. Deyir ki, uşaqlar sayı verilmişdir. İyun və iyul aylarında satılan ayaqqabıların sayı. İyundan iyulda satılanlar 120 və 150, 270 eləyir uşaqlar. Aprel və may aylarında satılan ayaqqabıların sayından aprellə maydakı 200 və 250 eləyir 450. Nə qədər deyir çoxdur? 450-dən 270-i çıxıram. Cavab eləyir deməli yoldaşlar 180.
Bu da C variantı. Məxrəci 30 olan neçə ixtisar olmayan kəsir var? Barmaq hesabı da saya bilərsiniz, amma sizə daha qısa yolunu öyrədim. Məsələn, məxrəci 30 olan ixtisar olmayan bir dənə kəsirə baxaq, 30-da 1. Niyə görə ixtisar olunmur? Çünki 1 ilə 30-a ortaq bölən yoxdur. Yəni, ixtisar eləməyə ədəd yoxdur ortaq. Məsələn, 30-da 2 ixtisar olunur, 30-da 3 ixtisar olunur, 30-da 4 ixtisar olunur. Cütlərin hamısı ixtisar olunur, çünki 30 da 2-yə bölünür cüt ədədlərdə. Təklərə baxın. 30-da 5 ixtisar olunur, olmaz. 30-da 7, 30-da 9 olmaz. 30-da 11, 30-da 13, 30-da 15 olmaz. 30-da 17, 30-da 19, 30-da 21 olmaz. 30-da 23, 30-da 25 olmaz. 27 olmaz. 30-da 29. 1, 2, 3, 4, 5, 6, 7, 8 ədəd doğru cavab olur D variantı. Amma biz bunun böyük məxrəc versə problemli. Məsələn, məxrəc 300 desə sən bunu necə hesablayacaqsan? Bunun üçün qısa bir qayda deyək. Sadə qruqlara ayırıram. 30-u müxtəlif sadə qruqlar. Zaten 3-ü də müxtəlifdir. 2, 3, 5. Vururam 1 çıxılsın 2-də 1, 1 çıxılsın 3-də 1, 1 çıxılsın 5-də 1-ə. 30 vuraq. 1-dən 2-də 1 çıxanda 2-də 1, 1-dən 3-də 1 çıxanda 3-də 2, 1-dən 5-də 1 çıxanda 5-də 4. 2, 3, 5, 30 eləyir getdi. 1, 2, 4-ün hasili cavab 8. Doğru cavab olacaq D variantı yəni. Bir sinifdə 20 şagird var. Şagirdlər partalara 2-2 oturdular. Sinifdəki oğlanların 3də 1-inin yanında qız, qızların isə yarısının yanında oğlan oturursa, sinifdə neçə şagird var? İndi bura baxın uşaqlar. Partalarda 20 şagird var və 2-2 oturublar. Yəni, aydın məktəbdəki kimi də 2-2 oturublar. Deməli, 30 partamız var. 20-ni 2-yə bölün, 10 parta var. Sinifdəkidir oğlanların 3də 1-inin yanında qız. Oğlanların 3də 1-inin yanında qızdır. Nə qədər sinifdə oğlan şagird varsa, bunların 3də 1-inin yanında qız oturub. Deməli, oğlanlar 3-ə bölünür də, belə deyə bilərik, oğlanların sayı. Qızların isə yarısının yanında oğlan oturarsa, qızların da sayı 2-yə bölünən bir saydır. Yox, belə deməkdənsə, belə daha yaxşı olar. Oğlanların 3də 1-inin yanına qız düşübdür. Geçə bilirik də sadəcə sizə görə. 20-x desək. Qızların yarısının yanında oğlan oturarsa, sinifdə neçə oğlan var? 2-2 oturmaqlarının bizə nəsə bir faydası yoxdur. Gəlin baxaq. Deməli, 9 nəfər əgər oğlan olsa, 11 nəfər qızdır. Düz gəlmir. 12 nəfər əgər oğlan varsa, 8 qızdır. Oğlanların 3də 1-i 4 nəfərlə, bu da düz gəlir. Bu düz gəlir. Bax, 15 olacaq cavab. Çünki oğlanların deyil 3də 1-i, yəni 5 nəfər. Qızlar isə yarısının yanında oğlan oturarsa. Qızlar 5 nəfərdir, 5 nəfərin yarısında oğlan otura bilməz. Oğlanların 3də 1-i, qızların da yarısı. Düz gəlin cavab B-dir uşaqlar. Bax, 12 nəfər oğlan var. Düzdür mü? 8 nəfər də qız olur. Oğlanların 3də 1-i, yəni 4 nəfər. Qızların da yarısı, yəni 4 nəfər. Qızlı oğlanla otururlar. Doğru cavab olacaq B variantı. Bu məsələ ilə də yazmaq olar. Elə də yaza bilərdik. Səhifəni də sileyim. Bura baxaq uşaqlar, yazıbdır ki, y-in ala biləcəyi qiymətlərin cəmi yerini qoyursunuz uşaqlar. Mənfi 2-dən 1 çıxıb 3-ə böləndə mənfi 1. 0 qoyursunuz. 0-dan 1 çıxanda mənfi 1, 3-ə böləndə mənfi 3-də 1. 8 qoyursunuz. 8-dən 1 çıxanda 7, 3-də 7 edir. Bu ikisini toplasaz müsbət 3-də 6, yəni 2. Mənfi 1-in də üstə 2 gəlsəz müsbət 1 eləyir. C variantı. 2 müsbət ədəddən birinin 20%, digərinin 50%-na bərabərdir. O zaman demişəm, elə 20-nin 50-yə nisbətində götürün. 2-nin 5-ə. Kiçik ədəd 40-dır. Yəni 2K 40-dır. Deməli K 20-dir. Böyük ədəddə 5K olduğu üçün 100 edir uşaqlar. Ədədlərin cəmini istəyir 20 ilə, 20 yox daha doğrusu 40 ilə 100-ü toplayırsınız, 140. Orxan Şahdağın zirvəsinə çıxmaq üçün birinci gün yolun 12-də 5-ini, ikinci gün 12-də 7-sini getdi. Şahdağın zirvəsinə qədər olan məsafə təxmini 4200-dür. Orxan birinci gün neçə
kilometr yol qət edib. 4200-ün birinci gün 12-də 5-ini gedib. 12-yə bölüb 5-ə vurursunuz. Deməli, 12-yə bölsəz əgər 40-ın içində 12 olacaq 3 dəfə, 36, 60-ın içində olacaq 5 dəfə, 350. Onu da 5-ə vursaz 0, 5, 2, 1750 edir uşaqlar. İzə nəşriyyatı üçbucaq yarışının qaydalarını açıqlayır. Açıq sualların hər birinə doğru cavab verdikdə 10 bal, səhv cavab verdikdə 5 bal verilir. Mənfi 5 bal, yəni çıxılır 5 bal da belə deyək. Qapalı sualların hər birinə doğru cavab verdikdə 5 bal, səhv cavab verdikdə 3 bal çıxılır. Mahir 20 açıq sualdan 15-nə düz, 5-nə səhv cavab verib. Bunun üçün 15-i 10-a vurub. Üzərinə gəlirik, 5-i isə mənfi 5-ə vururuq. 150 çıxaq 25, 125 bal toplayıb. Qapalı suallara isə vaxt çatmadığı üçün cavab verə bilmirsə, yekun balı nə qədərdir? Qapalıları da heç nə hesablamırıq uşaqlar. Cavab verməyib, baxın, səhv cavab versəydi bal çıxardıq, düz cavab versəydi bal verərdi. Elə doğru cavab elə 125 olur. 23-dən 99-a qədər bütün iki rəqəmli ədədləri yazaraq əldə olunan ədəd neçə rəqəmlidir? 23-dən başlayır, 24, 25, 26 və s. nöqtələr 99. İndi baxın uşaqlar. Birincisi biz bilsək ki, əgər burada neçə dənə ədəd var, onu 2-yə vursam cavabı almış olaram. Elə deyil. Baxın, bunun üçün nə edə bilərik? Bunun üçün nə edə bilərik? Burada tapaq görək neçə dənə ədəd var. 99-dan 23 çıxırsınız. 6, 76, üstə gəl 1. Çünki uzunda ədədlər olanda, parça formasında olanda, o zaman üstə 1 gəlirsiniz. Çünki bu tapdığım 76-nın içində bunlardan biri nəzərə alınmır. 77 dənə ədəd var və hərəsi də 2 rəqəmlidir. Ya da belə düşünə bilərsiniz, bunu tapmağın başqa yolunda deyim sizə. 1-dən başlayanda 22-yə qədər, 1-dən 99-a qədər 99 dənə ədəd var. Bu axı 23-dən başlayır. 1-dən 22-yə qədər olan hissəni çıxsam, 99-dan 22-sini çıxsam, 77 dənə ədəd qalır. Hər biri də 2 rəqəmlidir, ona görə 154 dənə rəqəm iştirak edir burada. Deyir, neçə rəqəmlidir? 154 rəqəmli. Anar anadan olanda bacısının 5 yaşı var idi. Bacısına x deyək. Bacısının, deməli, anar x deyək, bacısının x plus 5 yaşı var. Çünki deyir ki, anar anadan olanda artıq bacısının 5 yaşı var. Deməli, bacısı anardan 5 yaş böyükdür. İndi anarın 9 yaşı olarsa, bacısında deməli 14 yaşı var uşaq.